Hello. Hello. Dostlar, mən və Cücü sizi salamlayırıq. Necəsiz? Nə var, nə yox? Mövzu paltara aiddir. Başdan sizə deyim ki, vaxtınızı sərf etməyəsiz, əgər mövzu sizə aid deyilsə. Dostlar, bu gün 16 illik dostum Cici'yə, bayaq gördüyünüz o həmin qızdır. Ona dəstək videosu çəkmək istəyirəm. Həm də Çindən Azərbaycana paltar gətirən ticarətçilərə yeni bir dükan göstərmək istəyirəm. Mən bilirəm ki, paltarda yeni dükan, yeni modellər heç vaxt artıq olmur. Modellər replikadır, yəni dünya brendlərinin replikalarıdır. Bütün dizaynları fabrikada özü eləyir. Şəxsən buna mən qarantiya verirəm. Qiymətlər isə 30 dollardan başlayır. Qalan məlumatı şəxsidən öyrənin. Ən önəmli məsələ bədənlərin ölçüləri normaldır. Yəni bizim standartlara uyğundur. Telegram kanalı da var, WeChat-ı da var. Dostlar, dükan Şarikdə yerləşir, Guangzhouda. Şarik bazarı, yəni bilənlər bilir. 3-cü mərtəbədə 30-20 nömrəli dükan. Topdan pərakəndə yoxdur. Pərakəndə var ancaq dükandan. Buyurub gəlsəz bu ləzzətli şokoladın dadına baxın, kofelər, qonağımız olun, şad olarıq. Şokolad çox ləzzətlidir, məsləhətdir. Hi.